Demək, çox ulduz bir müğənni, Azərbaycanda kifayət qədər tanınan, çox məşhur bir müğənninin dayısı bizim studiyamızdadır. Bir qrup insan bu insanı gətirdilər bizim verilişimizə və çox da təvəqqə edirlər ki, o müğənninin adı çəkilsin burada dəfən-dəfən, dönə-dönə və ona ar olsun ki, onun dayısı bu vəziyyətdədir. Ondan sonra belə filan peşməkan. Mən indi, bax, o insanlar dayanıblar, bir 3-4 nəfər adamdır. Mən sizə demək istəyirəm ki, siz çox səhv fikirləşirsiniz. Siz çox səhv fikirləşirsiniz. Mən bugün tanınmışam, mən bugün ulduzam, mən bugün səhnədəyəm, zirvədəyəm. Mən, yəni ki, onun nə əlaqəsi var? Hansısa mənim bir qohumum, nəsə bir hadisə baş veribsə və bundan istifadə edib, mənim şərəfim, ondan sonra, nə bilim, ləyaqətim alçaldılsın, mən aşağılanım. Müğənni ulduzu olana qədər nə əziyyətlərdən keçib, nə zəhmətlərdən keçib, nə kimlərə yalvarıb, kimlərdən kömək istəyib, kimlər ona... Valla elə bilirlər, asan deyib, mən falan kəsin qohumuyam, nə olsun? Ay dayı, nədir sizin problem? Mikrofon verin. Amma heç bacınız qızına oxşamırsınız. Qız çox iynə ilə gör qazırıq. Ondan sonra zülüm çəkirik. Hamımız belə gəlmişik, işləmişik, çalışmışıq, əziyyət çəkmişik. Səhv deyirəm, ay Vüsal. İndi sənin hansısa bir qohumun, məsələn, dayın gəlsin, mənim də hansısa bir əmmim oğlu, məsəl üçün, gəlsin, otursun, hansısa verilişdə başlasın ki, mən belə günə düşmüşəm, elgizi belə olsun, elə olsun, belə. Heç kim bu dünyada heç kimə cavablik deyil. Çox yaşı yoxdur. Neçə yaşı var bu? Və o adamlar ki, məsələn, olub efirlərdə, hansısa tanınmış adamlar, nə bilim, adı çəkil, olub, məsələn, bax, Rəşad dostumun adı çəkilmişdir, düzdür, Rəşad dostumun adı çəkilmişdir. Verilişdə. Rəşad İlyasım mənim yaxın dostum. Şəfqə xanımdan alqışlayıram, bağrıma basıram. Amma orada nədir? Orada vətəndaşın səhhəti ilə bağlı problem var idi. O həkimə müraciət etmək istəyirdi. Və sonra çox şirin oğlan idi. Ondan sonra salamlarımızı göndərdi Şəfqə xanıma, Rəşada. Bu başqa məsələ. Yəni ki, amma bu adam, indi sən evin eşiyin heç nəyin yoxdur? Yox, hamısı dağıdı var. Kim alıb? Oğlum dağıdı. Oğlun alıb əlindən? Yox, hamısı evi dağıdı, töküb çıxıb gedib. Hə, evi dağıdıb töküb çıxıb gedib? Gedib, hə. Hə, bunu yazıq o müğənni neynəsin, ay başa dönüm. 3 oğlun var sənin? 3 oğlum var. Heç bir də sənə baxmır? Onlar böyüdü, yoxdular evdə. Bu var, şeylərdir, harasa qalırlar. Hə, biz bu məsələni araşdırarıq. İndi müğənninin xəbəri var. Mənə zəng eləyir, bu dəqiqə telefonla zəng eləyir, bax burada. Onun ailə üzvlərində xəbəri var. Mən canım, narahat olan, mən heç vaxtı öyle şey eləmərəm. Mənim o xasiyyətimdə, xarakterimdə elə şey yoxdur. Özdəki heç o kişi çıxmamış, mən məlumat verdim o dəqiqə özlərinə. Dedim, bax, dayım gəlib, indi bu bizim vətəndaşdır. Qapımız hamının üzünə açıqdır. Yəni, sənin adın, əgər istəsən, özün cavab vermək istəsən, hə, o başqa məsələ. Calanmaq istəyir, könül. Hə. Yaxşı, sən bu oğlu niyə sən ev beşiğimi dağıdıb? Yağıdıb da nə bilməm ki... Niyə? Nə? Hə, demək ki, aludəçidir. Aludəçidir. Ay, Vahid. Hanı Vahid? Gəl də orada neç dayanmışsan Vahid? Belə getsə sənin işin çox olacaq bizim verilişdə. Hə. Afət, sən hazırsan efirə çıxıb elan eləmək üçün? Hazır deyilsən? Gelin hazırlaşın da. Hələ siz elan eləməliydiniz axı. Yaxşı, sabah şampleynə hazırlaşırsınız sabah. Yaxşı, sabah elan olacaq. Afətlə Fərhadın elanı olacaq. Ümid edirəm ki... Neçə yaşın var əmi sənin? 61. Yazıqdır da, Azərbaycan vətəndaşıdır, 3 oğul böyüyüb. Yaxşı, biri evi sən dağıdan aludəçidir. O birilər? O birilər? Hə. O birilər öz evindədir. Hə. İndi qulaq, müğənninin adını çəkmirsən dostumuzun. O sənə heç belə baxıb, kömək... Baxmırlar, heç kim yaxın durmur. Hə, o da sənə yaxın durmur. Heç kim. Onda üzr istəyirəm, nələrsə var da.
Yəqin ki, qorxurlar onlar yaxına. Yox, qorxmurlar. Problemli adamlardılar. Yox, qurban olum, özünün 3 oğlu ola, niyə başqa xanım Hə də. Niyə bax? kömək eləmə? 3 ailəsi oğul var. böyüdüm, Hə də, niyə hə, hə. böyüdüm? Olmur axı. Siz özünüz nədənsə əziyyət çəkirsiniz? İçkidən falan. Ha? Ha. Hiss Çünki olunur, baxan kimi bilinir, hiss bu bir ailə başçısı kimin elə Öz şey. də aldəçidir. Hə, özü. Daha mənim sözüm qalmadı. Yazıq müğənni, anan ölsün, yazıq. Və neynəsin? Necə üzə çıxsın? Necə adını? Sonra da deyirsiniz ki, bax belə. Tutaq ki, mən o müğənninin adını çəkərdim. Deyərdim ki, bax, filan ulduzun dayısıdır, düzdür? Baxan kimi bilinir ki, O dəqiqə deyəcəkdilər. Buna bax, gedir, oxuyur, nə bilim mən, belə, elə. Amma dayısım gör nə vəziyyətdədir. Dayı alidəçidir. Dayın oğlu alidəçidir. O yazıq neynəsin o müğənni? Ona görə də Neynəsin? bacarmayıb da oğlunu. Bəli, boşluq özündə olub, boşluq bırakıb. Ailə başçısı kimin Bəli. möhkəm olmayıb çünki Bəli, özü də bəli, əziyyət çəkir. bəli. Yoldaşın Elə var deyil sənin? Yox. Hə? Ha? Yoldaşın var? Yox. Ular Rəmədə gedir. Lan yazıqdır da, ürək dözər buna. Oğul belə, ata belə, yazıq qadın. Ona ürək dözər. İstənilən adı yazıqdır da bu kişi. İndi bunun taleyi ilə bağlı nəsə fikir etmə. Mən hazıram kömək göstərməyə. Elgiz bəy, mən hazıram kömək Mənə bax, göstərməyə. malicə olmaq istəyirsən? Ha? Malicə olmaq istəyirsən, malicə. Malicə olmaq istəyirəm, ha. İstəyirsənmi? Ha. Bəlkə bunu yönləndirək onda. Yönləndirək. Qəbul eləyək, sənin yönləndir reabilitasiya mərkəzinə. Get qalk, get Orada sən qal, sən yemək içmə. Bəs bu evi o niyə dağıtdın? Nə deyib dağıdıb sənin evi? Bilmirəm, dağıtdı yetir ki, mən payımı ver. Dedim, mən sağda pay verəcəm. Ha. Dedim, get qardaşımın arvadından istəyərsən. O sana payımı verər. Qaçan odur. Gəlmə, yaxında durmur. Neyse, bir qardaşım da yaxın durmur. Ha, siz rayonda yaşayırsınız? Yox, buradayım, mən özüm buralıyım. Yox, Bakılıdır. Bakıdır. Burada yaşayır. Soğuk, gəlinlər, belə, bax bunlardan. Buna müğənni nə edir? Demək, müğənni indi telefon xəttindədir, yəni danışır. Deyir ki, mən uşaqlıqda heç o kişini görməmişəm. Bu adını çəkmə. Onu çəkməmi, prosa qardaşlar rəhməti getdi. Kimin qardaşı? Müğənninin. Ha, Onun qardaşları rəhmətə getdi. rəhməti yedi o vaxt. Çoxdan. ha. Neçə il onda o müğənni balacaydı. Balaca Sən idi. ondan sonra bacı qızı görməmsən? Yox, daha görmədim. Yazıq heç imkan olub ki, bir Özü daylıq eləyib Özü ki, daylıq özü də eləyib, daylıq eləmiş. eləyib. Amma özü həyatında çətin olub. Prosta nəsə elə bir demək istəyir, deyə bilmir. desin də, de görək. Müğənni ilə bağlı yox ha, öz həyatıyla bağlı. Nəyi demək istəyirsən? Burası istəyirəm, mən öz yerimi götürmək istəyirəm. Hə. Ona görə yer almışam, burada işləyib almışam da torpağımı. Hə. Zəfərlikdə cəbaylar. İndi qaytarmaq istəmirlər. Hə, torpağını Torpağımı istəyirəm, sənətlər onlardadır. Torpağın əlindən alıb. Görürlər ki, Sənətlər də belədir. onlardadır. Sənətində götürüb bizdədir. İndi mən Bizə hakim özü verir. Mavi gəldi, öşünü verir. Qulaq as, əlaqələri güclü olan bir insandır, sən bacının qızı. İndi çıxaq mən danışım görüm nədir, o da sənə kömək eləyər. Amma onun adını heç yerdə çəkmə. Yox, Əgər sən onun adını çəksən, yox, çəkmirəm. sənə heç bir kötü. Çünki bəzi insanlar ondan Başqa cür. sui-istifadə edirlər. Başqa cür. Bizimkilər başa baltalamağa Ona da başqalar baltalayarlar, yazıqdır. O da Əldə hə, niyə görə ki, hə. Nə olar? Çətinliklə, Heç birimiz zadla, o da sığortalanmamışıq. qalxıb. Əlbəttə. Ki, hansısa qohumumuz gedib hansısa verilişdə oturub, Bəli. ağzını açıb gözünü yummayacaq. Kim sığortalanıb? Heç kim. Heç Oğulları hardadır? Sənətlər yollarda İki dənə gizlədir. uşağı var, hardadır onlar? Başqa Deyir da ki, bağlı. oğlunun biri aldəçidir, evli dağdan. İkisi deyir evlidir, hə? İkisi evlidir, öz ailələri var. Ailəsi var. Hə, onlar sənə yaxın gəlmir. Ola yaxın durmur. Hadi qorxurlar da yazıqlar da.